Gürcüstanda 4.2 bal gücündə zəlzələ baş verib. Zəlzələ Oçavət pilisidən 62 məsafədə Dmanisi şəhərində yerləşib. Ölənlər və dağıntılar barədə məlumat yoxdur. Yeraltı təkanlıqlar pilisinin bəzi rayonlarında hiss olunub. Gürcüstanda sonuncu dəfə fevralın 21-də Ozurgeti şəhərində 3 bal gücündə zəlzələ qeydə alınıb. Gürcüstan orta seismik aktivliyə malik ölkədir. Gürcüstanda qeydə alınan ən güclü zəlzələ 7 bal gücündə 1991-ci ildə Raça və Imereti, Qərbi Gürcüstan bölgələrində baş verib.